Bu adam cəhənnəmi yaşayan, lakin qamətini, qürurunu heç zaman qırmayan sevimli diktor, xalq artisti Rafiq Hüseynovdur. Rafiq Əyyuboğlu Hüseynov 1946-cı il avqustun 4-də Şuşada anadan olub. Sonradan ailəsi ilə birgə Bakıya köçüb. Atasını çox erkən yaşda yetirib. Bu vaxt Rafiqin 15, bacısının 17 yaşı var imiş. Ceyhun Mirzəyev ilə bir sinifdə oxuyublar. Onlar bir yerdə Ögey ana filminə dəvət olunurlar. Ancaq atası icazə vermədiyi üçün Rafiq filmə çəkilə bilmir. Təhsili əskərlikdən sonraya qalan Rafiq əskərliyə qədər iş axtarır. Bacısı o vaxt televiziyada çalışırmış və Rafiqə də Azərbaycan televiziyasında çalışmağı tövsiyə edir. Yalandan televiziyaya vurğun olduğunu deyir. Nə iş versəniz işləyəcəm və onu işıqçı işinə götürürlər. 2 il AzTV-də işıqçı kimi çalışır. Rafiq Hüseynov 1966-cı ilin dekabrında ilk dəfə diktor kimi efirə çıxır. İlk efir günündə həyəcandan mətni o dərəcədə pis oxuyur ki, o zaman televiziyaya ciddi nəzarət edən mərkəzi komitədən zəng edib deyirlər ki, bu kimdir işə götürmüsünüz, onu oradan rədd edin. Rafiq Hüseynov o zaman AzTV-nin sədr mavini işləyən mərhum şair Nəbi Xəzri xilas edir və deyir ki, bu oğlanın gələcəyi var. Mərkəzi komitədən verilən o göstərişdən sonra 7 ay efirə buraxılmayan gənc Rafiq ümidsizliyə qapılmır, əksinə öz üzərində işləyir və etimad qazanır. Fəaliyyəti dövründə Moskvanın ali dərəcəli diktoru səviyyəsinə qədər yüksəlir. Və Rafiq Hüseynov hətta AzTV-nin sədr mavinində işləyir. Ömrünün çox hissəsini televiziyaya həsr edən Rafiq müəllimin həyatında ağırlı günlər çox olub. Bir övladını vaxtsız və faciəvi şəkildə itirib, ailəsi dağılıb, sonra yenidən evlənib, yenidən ayrılıb. Uzun illər çalışdığı AzTV-dən uzaqlaşdırılıb. Rafiq Hüseynov 4 dəfə ailə qurub. Özünün etirafına görə hələ neçə dəfə də başqa xanımlarla eşq macəraları yaşayıb. Haqqında səsləndirilən arvadbaz ifadəsinə gülümsəməklə cavab verən Rafiq Hüseynov, mənim sevgililərim çox olub, onlardan bəziləri ömürlük yadımda qalacaq, sirr olaraq yaşayacaq. Sevmişəm, aşıq olmuşam, burada nə var ki, bu məhəbbət də hər kəsin başına gələ bilər və gəlir də deyib. Mən heç bir qadının qəlbini qırmamışam, xanımlara hörmətlə yanaşmışam, anlaşıb ayrılmışıq. Mən boşanmaqla o qadınlara da şans verirdim ki, gələcəkdə öz həyatlarını qura bilsinlər. Hamısı ilə də dostam, aramızda heç bir narazılıq da yoxdur. İşıqçı işlədiyi dövrdə diktor Roza Tağıyev ilə tanış olur. Aralarında isti münasibət yaranır və onlar ailə qururlar. Bir-birlərinə sevib ailə qursalar da övlad acısı yaşayıb ayrılırlar. Bu dəhşətli hadisə 1984-cü ildə baş verir. Qatil onların övladı Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinin tələbəsi Rövşəni doğrayıb qətlə yetirir. Meyitin qalıqlarını isə çamadana yığır. Çətinliklə də olsa bu cinayətin üstü açılır, qatil yaxalanır və ona güllələnmə hökmü kəsilir. Məlumata görə, qatil güllələnmə hökmünün icrasına dək Bayıl həbsxanasındakı 5-ci korpusun 129-cu kamerasında saxlanılırmış. Həmin müddətdə həbsxanada vərəm xəstəliyinin ağır formasına tutulan cinayətkarın tale üzünə gülür. Məhkəmə onun işinə yenidən baxır, ölüm hökmü 20 illik cəza müddəti ilə əvəzlənir. Müsahibələrinin birində mənə bu haqda danışmaq olduqca ağırdır deyən Rafiq Hüseynov, indiki həyatında oğlumun yanımda olmasını istərdim. Müqəddəs kitablarda yazılıb ki, ölüm müvəqqəti ayrılıqdır. Mən hesab edirəm ki, bu həqiqətdir və biz nə vaxtsa bir yerdə olacağı söyləməklə axirat dünyasını nəzərdə tutduğuna işarə edir. Rafiq Hüseynov 4-cü evliliyi Səbinə adlı tələbəsi ilə olub. Səbinə xanım diksiya dərsi almaq üçün Rafiq Hüseynova müraciət edir. Aralarındakı müəllim tələbə ünsiyyəti bir müddət sonra sevgiyə çevrilir. Özündən 30 yaş cavan tələbəsinə aşıq olan müəllimindən evlilik təklifi alanda Səbinə xanımın ailəsi buna qarşı çıxır. Amma ailəsinin qohumların etirazlarına baxmayan Səbinə xanım özündən 30 yaş böyük olan Rafiq Hüseynovla evliliyə razı olur. Tali 55 yaşı olanda Rafiq Hüseynova bir qız övladı nəsib edir. 1990-cı ildən öz xahişi ilə televiziyadan ayrılan Rafiq müəllim bunu o vaxt ölkədə gedən siyasi proseslərə qoşulmaq istəməməsi ilə televiziyadan yalan xəbərlər oxumaqdan qaçması ilə bağlayır. Beləcə 15 il sevdiyi işdən ayrı qalmalı olur. Onun AzTV-yə qayıdışı 15 il sonra rəhbərliyin təklifi ilə baş tutur. Rafiq Hüseynov yenidən AzTV-də aparıcılar üzrə
bədii rəhbər kimi işə başlayır. O, ağciyər xərçənginə yoluxur. Həkimlərin səyinə baxmayaraq, xalq artisti 26 oktyabr 2017-ci ildə Almaniyanın Düsseldorf şəhərində dünyasını dəyişir. 2 noyabr 2017-ci ildə cənazəsi Almaniyadan Bakıya gətirilir. 3 noyabr 2017-ci ildə Rəşid Behbudov adına Azərbaycan Dövlət Mahnı Teatrında baş tutan vida mərasimindən sonra Yasamal qəbristanlığında dəfin olunur. Rafiq Hüseynov öz sahəsinin möhürünü vuran şəxslərdən bəlkə də birincisidir. Bununla yanaşı, Sovet diktoru kimi quru bir obrazın içindən çıxıb milyonların sevimlisi olmağı da Rafiq Hüseynov bacarmışdı. Qəbrin nurla dolsun, ustad.